Mən o qənaətdə deyiləm və hesab edirəm ki, Birləşmiş Ştatlar və Avropa İttifaqının ən azı yaxın bir neçə ay içində həmin siyasəti davam edəcək. Yəni Azərbaycana qarşı. Ən azı biz bilməliyik ki, nə qədər ki Biden hakimiyyətdədir, Biden administrasiyası ömrü başa çatana qədər Azərbaycana qərəzli münasibət olacaq. Azərbaycanla təzyiq olunacaq. Bunu bir dəfəli biz dəyişməz bir bəli. Bəni bunu yazmalıyıq bir dəftərin bir kənarına. Eyni qaydada Fransada da bu davam edəcək. Çünki hər ikisi, birincisi Biden hakimiyyətə gələndə erməni lobbisinin Birləşmiş Ştatlarda ən böyük dəstək verdiyi əsas siyasi fiqurudur. Eyni zamanda adamın öhdəlikləri vardı və gələn kimi də elə hakimiyyətə əyləşən kimi dərhal soyqırımı tanıdı. Erdoğana qarşı faktiki müharibə elan elədi, Putinə qarşı müharibə elan elədi. Bunlar həm də bizim qonşularımızdır və hər birisi də Azərbaycan prezidenti ilə ən azı şəxsi müsbət münasibəti olan liderlərdir. Və biz bu isti münasibətlərində bəhrəsini son üç ildə görmüşük, görürük və inşallah qarşıdakı dönəmdə də görəcəyik. Hörmətli Fərəz bəy, yaxşı bir şey vurguladı bu altılıq məsələsi ilə bağlı. Fərəz bəy, mənim təsəvvürlərim ən azı bugün elə bir gündə danışırıq ki, 20 yanvar, 34 il tamam olur. Yəni biz bir geopolitik qasırğa dönəmini yaşamış insanlar. İndidən bugün baxanda və son illərimi də mən demək olar ki, Azərbaycanın o təlatümlü tarixini öyrənməyə həsr eləmişəm və düşünürəm ki, doğrudanmı, məsələn, biz bu istiqamətdə bu cür fərqli davransaydıq, başqa cür ola bilərdi və get-get araşdırmalar onu göstərir ki, bəli, tamam fərqli ola bilərdi. Bu keçmişdir. Axı biz yaxşı bilirik ki, tarix, o keçmiş həm də bizə gələcəkdə bir daha səhvlər etməmək üçün yaxşı bir ibrət dərsləri verir, yaxşı bir örnəklər yaradır. Bəli, bugündən baxanda 20 yanvar xalqımızın bəli, o ləyaqət hissinin, qorxu hissini üstələdiyi, ləyaqət hissinin, qorxu hissinə qalib gəldiyi möhtəşəm bir gün idi. Ancaq həm də insanlarımızın, dinc insanlarımızın itirildiyi gündür. Biz bugündən baxanda görürük ki, o dönəm, o həmin o geopolitik qasırğa dönəmi bəlkə də fərqli davransaydıq, bəlkə də daha ağıllı insanlarımız öndə olsaydı, biz ölkəmiz heç o 34 ilində o boyda çox insan itirməzdik, ərazi itirməzdik. Bu baxımdan indi fikirləşsən ki, və yaxşı da ki, Azərbaycan hakimiyyəti də artıq bu kursu yeridir. Müharibədən sonra tamamilə fərqli bir dönəm yaranıb. Biz artıq Rusiya ilə də, İranla da, Türkiyə ilə də münasibətlərimizi baxın, indiyə tamam fərqli bir müstəvidə qurmuşuq və quracaq. Və təkcə bu sizin mənim istəyim deyil, Azərbaycan dövlətinin istəyi deyil, həm də Türkiyənin istəyidir. Türkiyə ilə Azərbaycanın ən yaxşı müdafiə elədiyi və artıq Rusiya və İranın da müdafiə elədiyi bir geopolitik bir paradiqmadır ki, bu bütövlükdə region xalqlarının özünün sülh və əməkdaşlıq içində təhlükəsiz yaşayışını təmin edəcək yeganə bir uğurlu bir platformadır. Ya biz seçim eləməliyik, Birləşmiş Ştatların və Avropa İttifaqının yanında yer alıb, Rusiya, İrana, Çinə qarşı ənənəvi qayda, o keçmişdə olan 30 il dönəmində, 33-34 il dönəmində olduğu kimi, yenə xaos, yenə gərginlik, yenə ölkəmizin ərazisi bu ölkələrə qarşı qərbin əlində bir meydançaya çevrilsin. Ya bu siyasəti izləməli, ya da qonşularımızla bizə hörmətli münasibət əsasında və sizin də tamamilə razıyam ki, vurğuladığınız kimi ən az eləməliyik ki, buna ən köhnə dövrdə olduğu kimi qarşımızda durmasınlar. Yeni Ermənistanın arxasında durub onu silahlandırmasınlar, yenə onun arxasında durub torpağımızı işğal eləməsinlər, yenə bizə qarşı hansısa siyasət həyata keçirməsinlər. Bunun yeganə yolu da Rusiya ilə, İranla normal münasibətlərin qurulmasından keçir. Və ən əsası, indi biz tək deyilik. Bizim bu iki, İranla var 765 km quru sərhədimiz, 390 km var Rusiya ilə sərhədimiz, Ermənistanın özü ilə 1700 km sərhədimiz var, hələ qeyri-müəyyəndir. Bura kim gələcək, biz bilmirik. Sentyabr ayında KTMT özü təklif eləmişdi ötən il. KTMT silahlı qüvvələri gəlsin o sərhədə. Məhz KTMT silahlı qüvvələri gəlməsin deyə Ermənistanın özünü də gətirdilər Avropa müşahidə missiyasını soxdular ora. Və biz görürük ki, bütün bu hal-hazırda region üçün problem yaradan ancaq Birləşmiş Ştatların Avropa İttifaqı. Nə qədər ki, Birləşmiş Ştatlar və Avropa İttifaqı bu siyasətindən imtina eləməyəcək, bu gərginlik davam edəcək. Lavrov üzrəm çox yaxşı bir Ermənistanla bağlı sualı verəndə çox yaxşı, gözəl bir misal çəkirdi. Ermənistana göstərdi Ukrayna Antaliyi, göstərdi Moldova Antaliyi və göstərdi Gürcistanı. Və açıq şəkildə də vurğuladı ki, bəli, bunlar kimdir? Bunlar o ölkələrdir ki, Avropa İttifaqına və NATO-ya üzvlüyü prioritet elan edirlər. Bir nömrəli məqsəd elədilər və Amerikanlar, Avropalılar orada da nə işlər gördü, biz gördük də rənçli inqilablar, qanun hakimiyyətlərin devrilməsi gətirdilər və sonra o ərazidən də Rusiya qarşı istifadə. Yəni biz də yaxşı da ki, məsələn, dekabrın 6-sında ötən il prezidentin adında konfrans keçirdiyi görüşdə orada çox yaxşı açıq şəkildə dedi ki, biz Avropa İttifaqına üzv olmaq niyyətimiz yoxdur. Və hesab edirəm ki, artıq
rəsmi şəkildə biz o mövqeyini qoyduq. Bizim özümüz daha uğurlu bir platforma təşkil edirik. Bu nədir? Bizim qonşularımızdan. Azərbaycan yeganə ölkədir ki, bu 6 ölkənin 5-i ilə də birbaşa quru sərhəddə olan ölkədir. Bircə anlıq təsəvvür edin ki, hamısı ilə çox yaxşı münasibətlərimiz var. Bundan ancaq bizim də xalqlar, onlar da hamısı çox faydalana bilərlər. Və artıq üstəlik də yük daşımaların, nəqliyyat kommunikasiya xətlərinin açılmasının bütün dünya gücləri tərəfindən bir nömrəli məqsəd kimi artıq qarşıya qoyulduğu bir dönəmdə mən hesab edirəm bizim üçün ən əlverişli yer, ən əlverişli mövqe ölkəmizin coğrafiyasına uyğun da xarici siyasət kursu yeritməyimiz. Əlbəttə, bu bizi həm də bu region bu sülhdən çox asılıdır. Bu biz burada uğura nail olacaqsa, biz bu təklif elədiyimiz bu format ölkələri ilə birlikdə Ermənistanla sülh sazişinin imzalanmasına nail olacaqsa, heç burada nə Birləşmiş Ştatların, nə Avropa İttifaqının elə bilən bundan sonraki mərhələdə pozitiv müdaxiləsinin də qarşısı alınacaq.